Quba rayonunda bıçaqlama hadisəsi baş verib. 24 yaşlı rayon sakini Ağayev Fərid Elişan oğlu müxtəlif dərəcəli bıçaq xəsarətləri ilə Quba Mərkəz rayon xəstəxanasına yerləşdirilib. Tibb müəssisəsində ona döş qəfəsinin ön divarının aşağı hissəsindən kəsilmiş deşilmiş yarası diaqnozu qoyulub. Hazırda Fərid Ağayevin vəziyyətinin orta ağır olduğu bildirilir. Quba rayon polis şöbəsindən verilən məlumata görə hələlik hadisə ilə bağlı saxlanılan yoxdur. İlkin ehtimal kimi hadisənin şəxsi mübahisə zəminində baş verdiyi bildirilir. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir. Cabir Məmmədov, Emin Kərimov, Nurlan Şahmirzəyev, Səs TV, Quba.